Bu gün həm deputatları, həm cəmiyyətin ənadıdə məsələlərdən biri pensiya yaşıdır. Xəzər Xəbər xəbərverici bunu Milli Məclisin keçirilən iclasında büdcə zərfinin ikinci oxunuşda müzakirə zamanı parlamentin regional məsələlər komitəsinin sədri Siyavuş Noruzov deyib. Deputat bildirib ki, bir hissə pensiya yaşının aşağı olmasından, bir hissə isə yuxarı olmasından şikayətlənir. Dövlət büdcəsində çalışanlar pensiya yaşının yuxarı olmasını istəyir. Onlar hesab edir ki, insan bu yaşda daha çox təcrübə qazanır. İkincisi isə pensiya yaşının az olmasını istəyənlərdir. İnsanlar heç bir yerdə işləmir, pensiya yaşının gəlməsini gözləyir. Nazirlik tərəfindən bununla bağlı statistika verilməlidir ki, neçə faiz hansı təbəqəyə aid edir. Nazirlər kabinetinin müəyyənləştirdiyi 300-ə qədər sahə var ki, onlar daha az yaşda pensiyaya çıxırlar. Yaş kateqoriyaları bunlara tətbiq edilir. Ona görə də bu məsələ mərhələli şəkildə həllin tapılmalıdır. Deputat uşaqlarla bağlı təminatlara da müraciət bildirir. Ailəyə 5 uşaqdan sonra məğən gücləşlərin verilməsi yaxşı deyil. 2 uşaqdan sonra təminat nəzərdə tutsa daha yaxşı olar. 3-cü məsələ bizdə 10 uşaq olana qəhrəman ana statusu verilirdi. Hesab edirəm ki, artıq 7-8 uşağı olana qəhrəman ana statusu verilsə yaxşı olar. Digər məsələ sosial müavinətlərin verilməsi ilə bağlıdır. Millət vəkillərinə onların rayonlarından kimə sosial müavinət verilir, onun siyasəti verilsə daha yaxşı olar. Çünki bizə kifayət qədər müraciətlər olur. Bu siyahı hiç olmasa rayon üzere verilse bu meselelerin daha şeffaf olmasına şerayet yaradar.